Beynəlxalq münasibətlərin araşdırılması mərkəzi iyunun 22-sində Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycanda geniş miqyaslı islahatların vətəndaş cəmiyyətinin inkişafındakı rolu mövzusunda konfrans keçirib. Konfransı giriş sözü ilə açan Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının üzvü, Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin sədri politolog Rufus Qonaqov konfransın Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurası ilə birgə yeni hədəflərə doğru vətəndaş həmrəyliyinin gücləndirilməsi çərçivəsində keçirildiyini diqqətə çatdırıb. Millət vəkilləri, hörmətli qeyri-hökumət təşkilatlarının rəhbərləri və kütləvi informasiya vasitələrinin rəhbərləri və nümayəndələri. Bildiyiniz kimi, bugünkü tədbirimiz Azərbaycan Respublikasının Prezidenti yanında Qeydlərə Dövlət Dəstək Şurası və Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin birgə həyata keçirdiyi yeni hədəflərə doğru vətəndaş həmrəyliyinin gücləndirilməsi layihəsi çərçivəsində Azərbaycanda geniş miqyaslı islahatların vətəndaş cəmiyyətinin inkişafındakı rolu mövzusundadır. Rufus Qonaqov Azərbaycan Prezidenti Cənab İlham Əliyev tərəfindən ölkədə aparılan islahatlar, vətəndaş cəmiyyətinin bu proseslərdəki rolu, həmçinin Bakıda keçirilən Formula 1 Avropa Qran Pri yarışı, Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində aparılan danışıqlar barədə iştirakçılara məlumat verib. Rufus Qonaqov bildirib ki, qloballaşmanın gətirdiyi sosial-iqtisadi gərginlik fonunda yerli QHT-lərin vəzifələri müəyyənləşməli, həyata keçirilən islahatlara vətəndaş cəmiyyətinin dəstəyi gücləndirilməlidir. Daha sonra Prezident Administrasiyası İctimai Siyasi Məsələlər Şöbəsinin sektor müdürü, Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədr müavini Vüsal Quliyev çıxış edib. Administrasiya rəsmisi çıxışında bildirib ki, Azərbaycan müstəqillik illərində demokratik cəmiyyət quruculuğu sayəsində böyük inkişaf yol keçib. Əsas qanunumuz konstitusiyada da imkan verir ki, sərbəst toplaşma azadlığımız orada təmin olsun, digər hüquqlarımız orada öz əksini tapsındır. Bunun nəticəsində təbii ki, artıq digər vətəndaş cəmiyyətinin subarının yaranması üçün zərurət yaranır. Konfrans millət vəkilləri, dövlət qurumlarının nümayəndələri, müstəqil ekspertlər, QHT və KİV rəhbərlərinin çıxışları ilə davam etdirilib.